Salam, gecəniz xeyir. İTV xəbərə baxırsınız. Studiyada Nərmin Salmanovadır. 22 gündür Ukraynada atəş səsləri susmur. İnsanlar həlak olur, şəhərlər dağıdılır. Rusiya Prezidenti Vladimir Putin qeyd edib ki, Kırımın Rusiya Federasiyasına birləşdirilməsi düzgün və vaxtında verilmiş qərar idi. İndi Donbasda baş verənlərə baxmaq kifayətdir. Fransa isə yaxın günlərdə Ukraynaya 300 milyon avro məbləğində yardım göndərməyi planlaşdırdığını açıqlayıb. Avropa Şurasının Nazirlər Komitəsi Ukrayna münaqişəsindəki roluna görə Belarusla əməkdaşlığı dayandırıb. Beynəlxalq konvensiyaların iştirakçısı kimi onun hüququ məhdudlaşdırılmır. Ukraynada müharibənin 22-ci günü. Kiyevə atılan raket mərmisi yenə çox mərtəbəli yaşayış binasına düşüb. Hadisə komendant saatının başa çatdığı səhər saatlarında baş verib. Hadisə nəticəsində bir nəfərin öldüyü, üçünün yaralandığı xəbər verilir. Ərazidən 30-a yaxın sakin təxliyə edilib. Ukrayna mediası Mariupolda yüzlərlə sakini sığınacaq tapdığı, dram teatrının bombalandığı barədə xəbər verir. Ukrayna rəsmilərinin məlumatına görə hadisə zamanı binada 1200 nəfər olub. Tərəflər hücumda bir-birlərini ittiham edir. Rəsmi Moskva bu insidentin Rusiya hərbiçiləri tərəfindən həyata keçirilməsini inkar edib. Əlbəttə ki, bu yalandır. Rusiya qoşunları şəhərləri bombalamır və bu da hamıya açıq-aydın məlumdur. NATO-nun strukturlarında nə qədər video montaj edilsə də, nə qədər redaktə və saxta şəkillər yayılsa da, həqiqət öz yerini tapacaq. Bu cinayətin cəzasız qalmaması üçün hər şey edəcəyik. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı müharibə başlayandan Rusiyanın hərbi itkilərinin 14 min nəfərə yaxınlaşdığını açıqlayıb. Öz növbəsində Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi İqor Konoşenkov Ukraynanın yeni itkiləri barədə məlumat verib. Bu arada Ukrayna Prezidenti Volodimir Zelenski Kiyevdə hava hücumları zamanı xəsarət almış sakinləri ziyarət edib. Daha əvvəl Zelenski Almanya Bundestagında video formatda çıxış edib. Zelenski bəyan edib ki, Ukrayna mütləq Avropa İttifaqına daxil olacaq və Rusiya bugün Avropada Berlin səddinin analoqunu düzəltmək niyyətindədir. Biz sizdən, Almanya Bundestagından xahiş etdik ki, müharibənin qarşısını almaq üçün hərəkət edin, sanksiyalar tətbiq edin. Lakin biz gecikmə ilə üzləşdik. Siz Rusiya ilə biznesə davam etdiniz. Biz xəbərdarlıq edirdik ki, şimal axını 2 silahdır. Cavabı isə belə olurdu ki, bu iqtisadiyyatdır, biznesdir. İndi Avropada bütöv bir xalqı məhv etməyə cəhd edilir. Bu arada Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ilə Rusiya Prezidenti Vladimir Putin arasında telefon danışığı zamanı Ukraynadakı vəziyyət müzakirə olunub. Türkiyə lideri Putin-Zelenski görüş yeri kimi İstanbul və Ankara şəhərlərini təklif edib. İTV xəbərə baxırsınız. Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə dövlət təltiflərinə layiq görülən mədəniyyət və incisənət xadimlərinin bir qrupuna mükafatlar təqdim edilib. Tədbirdə Mədəniyyət Naziri Anar Kərimov mədəniyyət və incisənət xadimləri iştirak edib. Nazir dövlətimiz tərəfindən mədəniyyət və ictimai xadimlərə həmişə böyük diqqətin və qayğının olduğunu vurğulayıb. Nazir vətən müharibəsindən sonra mədəniyyət xadimlərinin qarşısında duran mühüm məsələlərə də toxunub. Razılaşdıq ki, bu Şuşa ili ərzində mədəniyyət işçilərimizlə birgə Şuşa ilini yüksək səviyyədə qeyd edəcəyik, birgə layihələr icra edəcəyik və beləliklə də Şuşanı həm cəmiyyətimizdə, həm beynəlxalq səviyyədə təbliğ edəcəyik. Qalib Azərbaycanın bugün vətəndaşı olmaq, incisənət xadimi olmaq, o daha bir başqa bir qürur verici hissdir. Çox şadam və daha böyük imzalar üçün bütün xalqımızın yaradıcı insanlarına uğurlar arzulayıram. Bilirsiniz, bu yüksək ad məsuliyyətə cəlb edir insanı. Yəni, bundan da artıq işləmək lazım, bundan da artıq çalışmaq lazımdır. Sözsüz ki, biz Azərbaycan mədəniyyətinə xidmət edirik. Və sonda dünya şöhrəti caz piyanoçusu Vaqif Mustafazadənin anadan olmasına 82 il ötür. Bu münasibətindən görkəmli caz ifaçısının musiqi irsinə həsr olunan konsert təşkil edilib. Tədbirdə dahi bəstəkarın keçdiyi yaradıcılıq yoluna nəzər salınaraq onun əsasını qoyduğu caz muğam üslubunda kompozisiyalar səsləndirilib. Belə, İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyrə qalsın.